Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Ermənistanın baş naziri Nikol Paşinyanın həyat yoldaşı Anna Akopyan daha bir paylaşımı ilə səs-küy yaradıb. Konkret Az xəbər verir ki, sosial şəbəcə hesabında paylaşım edən Anna Akopyanın xoşbəxt və sevincli görünməsi erməniləri hiddətləndirib. Onlar Akopyanın ünvanına ağır təhqirlər yazıblar.